Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, efirdə parlament saatıdır. Məlum olduğu kimi, ötən həftə Azərbaycan siyasi gündəmi tarixi anlarla yadda qaldı. Belə ki, yenidən prezident seçildikdən sonra Bakıya səfərini reallaşdıran Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın ölkəmizdə qonaq olması və iki dost dövlət başçısının bəyanatlarla, vacib mesajlarla çıxışı yeni strateji hədəfləri bəlli etdi ki, bu hədəflər hələ uzun illər əvvəl 20-ci əsrin sonlarında siyasi fenomen Heydər Əliyevin bir millət iki dövlət ifadəsi ilə səsləşirdi desək yanılmarıq. Ötən həftə həm də ona görə mühüm əhəmiyyət kəsb edirdi ki, bu tarixi anlar digər bir əlamətdar tarixin 15 iyun Milli Qurtuluş gününün 30 illik ərəfəsinə təsadüf edirdi. Tariximizin silinməz səhifələrindən olan 15 iyun əlamətdarlığı ilə ona görə seçilir ki, bu tarix dövlətçilik ənənələrimizin və Azərbaycançılıq məfkurəsinin dirçəlməsində müstəsna rol oynayır. Belə ki, 1993-cü il ölkədə hakimiyyət böhranı kulminasiya həddinə çatmış, xaos və anarxiya respublikanı bürümüşdü. Belə bir çətin vaxtda isə xalq çıxış yolunu yalnız Heydər Əliyevin Bakıya qayıtmasında görürdü ki, nəhayət bu böyük qayıdış qurtuluşdan inkişafa gedən yola çevrildi. Milli Qurtuluş günü ərəfəsində Milli Məclisin sədri Sahibə Qafarova və deputatlar Fəxri Xiyabana gələrək Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət etdilər. Parlamentarilər ümumilli liderin xatirəsini ehtiramla yad edərək abidəsi önünə əkili qoydular. Görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanın xatirəsi də ehtiramla anıldı. Heydər Əliyev Azərbaycanın dövlət müstəqilliyinin təməlini yaradıb. Daha sonra isə bu təməl üzərində qurulan müstəqil dövləti qoruyub, saxlayıb və davamlı inkişaf yoluna çıxarıb. Bu sözləri Milli Məclisin sədri Sahibə Qafarova parlamentin Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan xüsusi iclasında dedi. Heydər Əliyev müstəqil Azərbaycan dövlətçiliyinin memarı və qurucusu olduğu kimi bugünkü Azərbaycan parlamentində banisidir. Ölkəmizdə qurulmuş hüquqi dövlətin bütün elementləri ilə yanaşı Konstitusiyamızda Milli Məclis də onun yaradıcı zəkasının bəhrələridir. Azərbaycan parlamentinin üzvləri olaraq biz bugün fəxr edirik ki, Heydər Əliyevin böyük siyasətə qayıdışı, xilaskarlıq missiyası məhz bu binadan başlanmışdır. Ümummilli liderimiz 1993-cü il iyunun 15-də Azərbaycan Respublikası Ali Sovetinin sədri seçilmiş və 4 aya yaxın bu vəzifədə çalışmışdır. Ümummilli liderimizin 100 illik yubileyi münasibəti ilə Milli Məclisdə Heydər Əliyevin fəaliyyətinə həsr edilən növbəti kitab hazırlanıb və bu günlərdə çap olunmuşdur. Əminəm ki, Milli Məclis Ulu Öndərə həsr edilən kitabları hazırlanıb nəşr olunmasına bundan sonra da davam etdirəcəkdir. Və sizə təqdim edilmiş nəfis tərtibatlı bu yeni kitab 3 ildən ibarətdir. Heydər Əliyev və Azərbaycan Parlamenti adlanan kitaba ümumilli liderimizin 1993-cü ildə Azərbaycan Respublikası Ali Sovetinin sədri olduğu dövrdə keçirilmiş parlament iclaslarının stenoqramları daxil edilmişdir. Qeyd edim ki, kitab üzərində iş 2 ilə yaxın davam etmişdir. Hörmətli həmkarlar, Milli Məclisin arxiv materialları əsasında sənədli bir film də çəkilmişdir. Bu film Heydər Əliyevin Azərbaycan xalqı və dövləti qarşısında misilsiz xidmətlərini, o cümlədən parlament quruculuğu sayəsində gördüyü möhtəşəm işləri işıqlandırır. Kitabın əsas özəlliklərindən biri odur ki, burada tariximizin həmin mühüm dövrünü saxtalaşdırmağa cəhd göstərənlərə də faktların dili ilə cavab verilir. Kitabı vərəqlədikcə Ulu Öndərin sədirliyi ilə Milli Məclisdə aparılan gərgin müzakirələr gözlər önündə canlanır. Tədbirdə görkəmli dövlət xadiminin siyasi fəaliyyətinə həsr olunan Heydər Əliyev Zamanın Fövqündə filminin təqdimatı da oldu ki, filmin ideya müəllifi Milli Məclisin sədri Sahibə Qafarovadır ki, bu film arxiv materialları əsasında Parlamentin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsi tərəfindən hazırlanıb ki, burada əsasən Heydər Əliyev və Azərbaycan Parlamenti münasibətlərindən bəhs olunur. Heç kəsin şübhəsi olmasın ki, mən ömrümün bundan qalan hissəsini
harda olursa olsun, yalnız ve yalnız Azerbaycan Respublikası'nın müstakil devlet kimi inkişaf etmesine hasret edeceğim. Özünün mütərəqqi dünya görüşü ilə sabit dövlətçilik və müasir parlamentarizm ənənələrini formalaşdıran ümumilli lider Heydər Əliyevin imzası ölkə qanunvericiliyində də silinməz izlər qoydu. İstər Sovet hakimiyyəti illərində, istərsə də müstəqillik dövründə parlamentə rəhbərlik etdiyi müddətdə Ulu Öndər sözün həqiqi mənasında parlamentarizm tariximizdə yeni bir eranın təməlini qoydu. Məhz ona görədir ki, Elə ümumili lider Heydər Əliyevin Milli Məclis adlandırdığı qanunverici orqanın bugünkü üzvləri öz siyasi fenomenlərini bugün hörmət və ehtiramla yad edirlər. 90-cı ilin əvvəllərində Post-Sovet Respublikalarında, o cümlədən Qazaxıstanda, Özbəkistanda, Ukraynada təcrübəli şəxslər rəhbərliyə gəldikləri halda Azərbaycanda, öz vətənində, dünya şöhrətli Heydər Əliyev kimi bir şəxsiyyət ali siyasi rəhbərlikdən kənarda saxlanmışdı. Xalqın ehtiyac duyduğu Ulu Öndər xalqın istəyi ilə hakimiyyətə qaytarıldı. Bu, bizim gözümüzün qabağında olan bir işdir. Dövlət qorundu, millət qorundu, parçalanmanın qarşısı alındı. Bugünkü Azərbaycanın inkişafına rəvaz verə biləcək strateji bir kurs hazırlandı. Heydər Əliyev elə bir unikal şəxsiyyətdir ki, o dünya sübut elədi ki, vəzifəsindən, zamanından, tarixindən, yaşından asılı olmayaraq, harda işləməsinə baxmayaraq öz xalqına xidmət eləmək olar. İstər ən yüksək vəzifədə çalışanda da bunu göstərdi, istər istifada olanda da bunu göstərdi, istər ən ucqar bir yerə Naxçıvan Muxtar Respublikasına gedəndə də bunları hamıya sübut etdi ki, əgər Məqsədin xalqa xidmət etməkdirsə, xalqa xidmət edə bilərsən. Belə bir geniş miqyaslı tədbirlərin keçirilməsinə və xüsusilə böyük arxiv materiallarına əsasən təqdim olunmuş kitablara görə və filmə görə, hörmətli sahibə xanım, mən sizə xüsusi minnətdarlığımı və təşəkkürümü bildirmək istəyirəm. Çünki böyük nəmdə Heydər Əliyevin ruhu şaddır. Ulu Öndərin fəaliyyətinin qısa təhlili göstərir ki, Heydər Əliyev Azərbaycan dövlətini və millətini zamanın ən çətin sınaqlarından uğurla çıxararaq ölkənin ictimai, siyasi, iqtisadi, mədəni və mənəvi tərəqqisinə nail olmuş qüdrətli şəxsiyyətdir. Bunun Azərbaycan dövləti və xalqı qarşısındakı möhtəşəm xidmətləri gələcək nəsillərin qəlbində də daim yaşayacaqdır. Heydər Əliyev 1969-82-ci illərdə Azərbaycana rəhbərlik etdiyi müddətdə bütün həyatını özünün qibləgahı hesab etdiyi Azərbaycanın iqtisadi inkişafına, milli mənəvi dəyərlərin bərpası və tərəqqisinə və Azərbaycanın müstəqilliyinin formalaşmasına həsr etmişdir. Sonralar 1997-ci il iyunun 27-sində Milli Məclisin iclasında mənim əvvəlki iclasda verdiyim təşrif deputat həmkarlarımın böyük əksəriyyətinin dəstəyini aldı və 15 iyun günü Azərbaycan xalqının Milli Qurtuluş günü elan edildi və bayramlar sırasına daxil olundu. Hesab edirəm ki, doğma Azərbaycanımızın torpaqlarının erməni işğalından azad olunması məsələ həmin gündən, Qurtuluş gündən başlamışdır. Çünki hələ o vaxtlar Ulu Öndər bütün çıxışlarında böyük əminliklə deyirdi ki, biz Qarabağa mütləq qayıdacaq, inanın ki, qayıdacaq. Yəni, bu fikirlər əsas verir ki, elə Qarabağın da qurtuluşu 15-ci gündən başlayır. Xüsusi iclasın sonunda Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin 100 illik yubileyi ilə əlaqədar bəyanat qəbul edildi. Eləcə də 15 iyun Milli Qurtuluş günü münasibəti ilə Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyevaya təbrik məktubu ünvanlandı. Bəli, hörmətli tamaşaçılar, Milli Məclisin 14 iyul tarixli xüsusi iclası məhz Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuşdu ki, bu iclasda millət vəkilləri ümumilli liderin siyasi fəaliyyəti eyni zamanda parlamentə rəhbərlik etdiyi dövrlə bağlı fikirlərini bölüşdülər. Hazırda isə bizimlə Milli Məclisin komitə sədri Ziyafət Əsgərovdur. Ziyafət mənim xoş gördük. İstərdik tədbirlə bağlı fikirlərinizi bölüşəsiz. Təşəkkür edirəm, çox sağ olun. Mən hər şeydən əvvəl qeyd eləmək istəyirəm ki, bu tədbir çox yüksək səviyyədə keçdi və bu tədbirin keçirilməsi ilə əlaqədar onu qeyd eləmək istəyirəm ki, 3 cilddən ibarət Heydər Əliyev Azərbaycan Parlamenti kitabı dərc olunmuşdu. Eyni zamanda
Ulu Öndərimizin fəaliyyəti ilə əlaqədar 41 dəqiqəlik bir film şarx deməli, göstərildi. Bilirsiniz ki, SSRİ dağıldıqdan sonra Azərbaycanın qarşısında çox mühüm vəzifələr duruldu. Mən onlardan ikisini xüsusi qeyd eləmək istəyirəm. Birinci ondan ibarətdir ki, Ermənistan Azərbaycana qarşı demək, elan olunmamış müharibə aparırdı. Bəli. Torpaqlarımız işğala məruz qalmışdı. İkincisi isə Azərbaycanda bir rəhbər çatışmazlığı vardı. Düzdür, biz demək 1991-ci ildə, oktyabr ayın 18-də dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul etmişdik. Amma deyərdim ki, əslində bu bir formal bir məsələ idi. Yəni 91-ci ildən 93-cü ilə qədər Azərbaycanda müstəqilliklə bağlı çox ciddi addımlar atılmadı. Heydər Əliyev yəni həm dövləti idarə etməli idi, həm də hüquq dövlət qurmalı idi. Təsəvvür edirsiniz? Bax, bunun üçün də ölkədə ictimai siyasi sabitlik lazımdır. Mənim heç vaxt yadımdan çıxmır. 2002-ci ildə NATO Parlament Assambleyasının Azərbaycanda Rose-Rose seminarı keçirilirdi. Və NATO Parlament Assambleyasının prezidenti də, baş şatibi də, baş şatibi müavini də Azərbaycana gəlmişdi. Və onlar Ulu Öndərin qəbulunda oldular. Mən də o qəbulda iştirak edirdim. Təsəvvür edin ki, haradasa bu qəbul 45-50 dəqiqə çəkdi. Və o qəbuldan çıxandan sonra NATO Parlament Assambleyasının prezidenti mənə dedi ki, Cənab Əsgərov, sizin prezidentiniz planetar şəxsiyyətdir. Siz təsəvvür edin, o insan Heydər Əliyevi birinci dəfədir görürdü. Və 45-50 dəqiqə ərzində, görün, Heydər Əliyev dünya siyasətini elə xırdaladı ki, onlar Bəli. Üçün. NATO Parlament Assambleyasının prezidenti dünyanın sayılıb seçilən insanlarındandır. Bəli. Və o Heydər Əliyevin simasında planetar şəxsiyyət sözünü. Görün, Heydər Əliyevi şəxsiyyətinin miqyasına baxın siz. Və bir məsələni də mən qeyd eləmək istəyirəm. Ulu öndərimiz dünyasını dəyişəndə, Allah rəhmət eləsin, ruhu şad olsun. Amerikanın bir vitse prezidenti var idi, 2001-ci ildən 2009-cu ilə qədər işlədi o. Richard Cheney, Dick Cheney də deyirlər ona. O belə bir ifadə işlətmiş ki, Heydər Əliyevin dünyasını dəyişməsi ilə planetimiz sanki biraz kiçildi. Görün, Amerika Birləşmiş Ştatlarının vitse prezidenti balaca bir Azərbaycan dövlətinin rəhbəri haqqında nə fikir söylüyor. Yəni, bu Heydər Əliyevin şəxsiyyətinin miqyası bax belə idi. Bu kurs, bu deməli, əsası Ulu Öndərimiz tərəfindən qoyulan kurs, bax onun bu gündə davam etdirilməsi möhtərəm prezidentimiz, Müzəffər Ali Başkomandanımız İlham Əliyev cənabları tərəfindən bizə imkan verdi ki, biz artıq qalib dövlətik. Vaxtı ilə Ulu Öndərimiz deyirdi ki, biz o işğal olunmuş torpaqlara mütləq qayıdacaq. İnanın ki, mütləq qayıdacaq. Çünki onda bu əminlik var idi. Bizdə də bu əminlik var idi ki, o artıq bizə elə təlqin olunmuşdu ki, buna inanmamaq mümkün deyildi. Və doğrudan da iqtisadiyyatımız gücləndi, beynəlxalq mövqələrimiz gücləndi. Həm siyasi mənada, həm hüquqi mənada. Eyni zamanda ordumuz daha gücləndi və artıq vaxt yetişdi ki, biz torpaqlarımızı işğaldan azad edək. 2 il bundan əvvəl Şuşada Şuşa bəyannaməsi imzalandı. Elə məhz iyun ayının 15-də, yəni qurtuluş günü. Bax, bu bəyannamənin imzalanması da Azərbaycana xüsusi əlavə bir güc verdi. Yəni, onsuz da biz Türkiyə ilə, Türkiyə Cümhuriyyəti ilə dost və qardaş ölkələri. Amma bizim bu bəyannaməni möhtərəm İlham Əliyev cənabları ilə möhtərəm Rəcəb Tayyip Erdoğanın məhz Şuşada onun da mənası vardı sözsüz ki, imzalaması bizə o gücü verdi ki, deyək ki, biz artıq həm siyasi, həm də hərbi müttəfiq. Çünki bu yol elə bir yoldur ki, bu yol Ulu Öndərimizin vəsiyyət etdiyi məsələlərdən biridir. Azərbaycanda səhiyyənin, tibb təhsilinin, tibb elminin inkişafı bilavasitə Ulu Öndər Heydər Əliyevin adından bağlıdır. Hələ Azərbaycanda, Respublikamızda ilk dəfə hakimiyyətə gəldiyi dövrdə bu sahələrdə çox böyük bir durğunluq yaşanırdı. Əhaliyə göstərilən tibbi xidmətin səviyyəsi aşağı idi. Xəstəxanalarımız kifayət qədər deyildi. Kadr çatınmazlığı var idi. Bütün bunları görən Ulu Öndər ilk növbədə ölkəmizdə səhiyyə sahəsində kadrların hazırlanmasına ciddi fikir verdi. İstedadı gənclərimizi seçərək SSRİ-nin tanınmış, məşhur mərkəzlərinə, universitetlərinə göndərdi və onlar
kısa bir müddət ərzində yüksək ixtisaslı mütəxəssis kimi yetişərək Azərbaycana qayıdırlar. Bu vaxt onkoloji və oftalmoloji mərkəzlərin təməli qoyuldu. Təəssüflər olsun ki, Ulu Öndər Respublikadan getdikdən sonra onların tikintisi yarımçıq qaldı. 93-cü ildə bilirsiniz ki, Ulu Öndər hakimiyyətə gəldiyi dövr bütün sahələrdə böhran var idi. Və bu səhiyyə, tibb elmi, tibb təhsili sayəsində də ilk növbədə Ulu Öndər yüksək ixtisaslı mütəxəssislərin hazırlanması üçün insanları da bu dəfə Rusiya yox, qardaş Türkiyə, Avropa və Amerika göndərməyə başladı. Özünün təməlini qoyduğu avtomoloji mərkəzlər tikilib istifadəyə verildi və bu günləri xalqımıza xidmət edir. Mən hesab edirəm ki, səhiyyəmizin, tibb elminin, tibb təhsilinin inkişafında Ulu Öndərin xidmətləri əvəz olunmalıdır. Qoru şad olsun. Görkəmli dövlət xadimi Heydər Əliyev cəmiyyət həyatının bütün sahələrində olduğu kimi elm sahəsində inkişafına özünün fəaliyyətinin bütün mərhələlərində böyük diqqət və qayğı göstərmişdir. Ulu Öndər hakimiyyətinin birinci dövründə ümumiyyətlə bütün göstəricilər üzrə geridə qalan Azərbaycan Respublikasında həm də elmi cəhətdən geri qalmış akademiyanı qısa müddətdə inkişaf edərək keçmiş ittifaqın Respublika ilə bir yerdə ən inkişaf edilmiş qurumlarından bir səviyyəsini qaldıra bildi. Təsadüfü deyildir ki, 1995-ci ildə artıq Ulu Öndərin fəaliyyətinin 6-cı ilində Azərbaycan Milli Elmlər Akademiyasına o zamanın ən böyük mükafatlarının biri olan Xalqlar Dostluğu Ordeni verildi. Bu çox böyük, qısa müddətdə Ulu Öndərin apardığı siyasət nəticəsində əldə olunan mühüm nəticə idi. 4 yanvar 2003-cü ildə Ulu Öndər Heydərovun imzaladığı sərəncamla o vaxta qədər Azərbaycan Elmlər Akademiyası kimi fəaliyyət göstərən akademiya həmin vaxtdan etibarən həmin tarix sərəncamla Azərbaycan Milli Elmlər Akademiyası kimi fəaliyyətini davam etdirdi. Buradakı milli sözü sadəcə bir sözün artırılmasından ibarət demək deyildir. Akademiyanın istiqamətini müəyyən edən, ölkəyə, dövlətə, millətə, xalqa elmi cəhətdən xidmət etməyə istiqamətləndirməsinin əsasını təşkil edir. Müstəqillik dövründə Azərbaycan Milli Elmlər Akademiyasının ilk nizamnaməsinin də arxasında Ulu Öndər Heydərovun imzası vardır. Və beləliklə Ulu Öndər Heydərov müstəqil Azərbaycanın yaradılması, inkişaf etdirilməsi də elmin rolunu, akademiyanın rolunu müəyyən etmək, istiqamətləndirmək, təbliğ etmək, təşviq etmək baxımından əhəmiyyətli addımlar atmışdır. Bəs Ulu Öndər Heydərovun zamanında bir sıra yeni elmi tədqiqat institutları yaradılmışdır. Keçən həftə parlamentin növbədən kənar sesiyasının 2 plenar iclası keçirildi ki, həmin məclis toplantılarında qəbul olunan qanun layihələri ilə bərabər cari məsələlər də müzakirə olundu. Plenar iclasda əvvəlcə cari məsələlərə vaxt ayrıldı. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın ölkəmizə dövlət səfərinin əhəmiyyətindən danışan deputatlar, Azərbaycan-Türkiyə münasibətlərinin artıq yeni tarixi müstəviyə keçdiyini vurğuladılar. İclasda Ermənistandakı revanşist qüvvələrin regionda yenidən baş qaldırmaq cəhdlərindən də danışıldı. Bildirildi ki, Hindistandan 245 milyon dollarlıq silah alınması ilə bağlı sövdələşmə də ermənilərin növbəti məkirli niyyətinə xidmət edir. Bu çox ciddi narahatlıq yaradır. Bütövlükdə regionda kövrək olan sülh və təhlükəsizlik mühitinə ciddi təhdidlər formalaşdırır. Bu kimi təhdidlərin qarşısının alınması isə dövlətin başlıca vəzifələri sırasındadır. Elə 2023-cü il dövlət büdcəsi haqqında qanuna təklif edilən dəyişikliklərdə də bu öz əksini tapıb. İkinci oxunuşda müzakirəyə çıxarılan büdcə haqqında qanuna təklif edilən dəyişikliklərdə Azərsky 2P2-nin orbitə çıxarılması, dəmir yolu sahəsində eləcə də elektrik enerjisi təchizatı və digər infrastruktur layihələri üzrə yenidən qurma və əsaslı təmir xərclərinə əlavə vəsaitlər də nəzərdə tutulub. Ötən il büdcədən ayrılan 195 milyon manat vəsait hesabına 57 məktəb tikilib və ya əsaslı təmir olunub. Son 5 ildə modul tipli məktəblər də nəzərə alınmaqla 415 məktəb tikilib, əsaslı təmir edilib. Qarşıdakı illərdə də dövlət büdcəsinin vəsaiti hesabına hər il təxminən 100-130 məktəbin tikintisini və əsaslı təmirini həyata keçirilməsi şübhəsiz ki, arzu olunandır və bunun üçün müvafiq tədbirlər
görüləcəkdir. Milli Məclisin növbədən kənar iclasında ümumilikdə 14 məsələ müzakirə edildi. Azərbaycan-Ermənistan şərti sərhədində ölkəmizin suveren hüquqlarının bərpasına qarşı çıxan qüvvələr var. Bunlar işğalçı Ermənistan və onun havadarlarıdır. Milli Məclisdə cari məsələlərin müzakirəsi zamanı bu barədə danışıldı. Ermənistan tərəfi müsbət bir atmosferin yarandığı, danışıqların normal getdiyi bir mühitdə yenə də təxribatlara əl atır, vəziyyəti gərginləşdirməyə cəhdlər eləyir. Sonra gündəlikdəki məsələlərin müzakirəsi başladı. 2023-cü il dövlət büdcəsi haqqında qanuna dəyişikliklər müzakirələrdən sonra 3-cü oxunuşda təsdiqləndi. Yeni büdcədə gəlirlər 33 milyard 779 milyon 500 min manat, xərclər isə 36 milyard 568 milyon 800 min manat məbləğində təsdiq edildi. Müzakirə etdiyimiz dövlət büdcəsinə dəyişikliklər layihəsi 2023-cü il üçün ölkəmiz qarşısında yaranacaq çağırışlara layiqli cavab vermək və bütün istiqamətlərdə dövlət siyasətini həyata keçirmək üçün mühüm maliyyə bazası yaradacaqdır. Ölkədə taksi fəaliyyəti, sərnişin daşıma və yük daşıma ilə bağlı yeni qaydaların müəyyənləşməsi ilə bağlı qanunlara dəyişikliklər birinci oxunuşda müzakirəyə çıxarıldı. Təkliflər bu sahədə haqsız rəqabət və inhisarçılığın qarşısının alınması, təhlükəsizliyin və sürücü əməyinin mühafizəsinin təmin olunması məqsədini daşıyır. Yeni mexanizmdə icazəsiz fəaliyyət qadağan edilir. Həm taksi sürücülərinin, həm də sərnişinlərin qanuni mənafeyini qoruyacaq. Məhz elə taksi sürücülərinin əməyini mühafizə edəcək və taksi operatorlarının məsuliyyətini artıracaq. Çıxışlarda taksi fəaliyyətinin tənzimlənməsi ilə yanaşı ictimai nəqliyyatın da işini günün tələbləri səviyyəsində qurmasının vacibliyi vurgulandı. Vətəndaş niyə ümumiyyətlə taksidən istifadə edir? 40% niyə avtobus azalıbdır? Çünki avtobusa yol yoxdursa, avtobusa müəyyən dərəcədə dəqiq vaxt müəyyən etmək çətindirsə, insan ona görə məcburi tıxaclara görə taksidən istifadə edir. Maşrut xətlər üzrə hərəkət edən avtobusların sayı gündən günə azalır və nəticədə nə yaranır? Gecikmələr. Bəzən olursa ki, vətəndaşlar sərnişində 45 dəqiqə, 1 saat gözləməli olurlar. Bu iddialara cavab olaraq Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin xüsusi araşdırmalar apardığı bildirildi. Başlıca məqsəd sahədə İlk növbədə əhalinin, vətəndaşlarının qanuni hüquqlarının qorunması. Eləcə də sahibkarlıq fəaliyyəti ilə bağlı hər hansı problemin təbii ki, yaradılması ümumiyyətlə nəzərdə tutulmur. Vahid taksi xidməti ilə bağlı elə bir bəzən fikirlər səslənilir. Nə bu qanun layihəsində, nə ümumiyyətlə Nazirliyin planlarında belə bir fikirlər yoxdur. Milli Məclisin növbədən kənar plenar iclasında ümumilikdə 13 məsələ müzakirə edildi. Qərbi Azərbaycan ərazisindəki tarixi mədəni abidələrimizin, coğrafi adlarımızın, toponimlərin, eləcə də xalqımıza məxsus folklor nümunələrinin öyrənilməsi və təbliği hər bir vətəndaşın borcudur. Bu fikirlər Milli Məclisin Mədəniyyət Komitəsində keçirilən ictimai dinləmə zamanı səsləndirildi. Müzakirələr zamanı o da vurğulandı ki, Ermənistan tarixi ərazilərimizdə mədəni irsimizə qarşı törətmiş olduğu soyqırımın bədəlini ödəyəcək. Tarix, insanlıq və hüquq qarşısında cavab verəcək. Qərbi Azərbaycanda Təpəbaşı məhəlləsi tamamilə dağılma təhlükəsi ilə üz-üzədir. Bu isə Ermənistanın məqsəd yönlü addımları əsasında həyata keçirilir. Məqsəd isə məlumdur. Tarixi Azərbaycan torpaqlarından azərbaycanlıların izlərini silmək. Qərbi Azərbaycandakı tarixi mənbələr, mədəniyyət nümunələri, sərdabələr, məbəd, kilsə və məscidlərin hər biri bu yerlərin kimə aid olduğunu qəti şəkildə təsdiqləyir. Milli Məclisin Mədəniyyət Komitəsinin təşkilatçılığı ilə Qərbi Azərbaycan soyqırıma məruz qalan tarixi mədəni irsimiz, Qərbi Azərbaycan tarixi və mədəni irsin dirçəlişi mövzusunda keçirilən ictimai dinləmədə bu barədə danışıldı. Ermənistanda qalan tarixi irsimiz məhv edilir, özgələşdirilir. Bu barədə danışan Mədəniyyət Nazirinin müavini Saadət Yusifova qeyd etdi ki, məsələni UNESCO-da müzakirəyə çıxarmaq mümkündür. İcma üzvləri, millət vəkilləri, ictimai siyasi xadimlər və kütləvi informasiya vasitələrinin rəhbərlərinin iştirak etdiyi dinləmədə Qərbi Azərbaycandakı mədəni irsimizin qorunması istiqamətində görülməli olan işlər müzakirə olundu. Bildirildi ki, tarixi torpaqlarımızda məhv edilən irsimiz siyahlaşdırılır. Qərbi Azərbaycana qayıdış konsepsiyası bütün sahə və istiqamətlərdə tarixi həqiqətlərin çatdırılmasına xidmət göstərir. Ulu öndərin azərbaycançılıq ideologiyası var, hansı ki 50 milyona yaxın bütün azərbaycanların fəaliyyət konsepsiyasını özündə əks etdirir. Ortada cənab prezidentin Qərbi Azərbaycana qayıdış konsepsiyası var və konkret tapşırıqları var və ona görə də hər kəs müsəlləh bir əsgər kimi üzərinə düşən vəzifəni yerinə yetirir. İstər televiziya, istərsə də internet resursları, ümumiyyətlə media sahəsində Qərbi Azərbaycandan bağlı çox maraqlı materiallar gedir, çox maraqlı süjetlər gedir, çox maraqlı təhlili
reportajlar gedir. Qərbi Azərbaycan icmasının fəaliyyətinə gəlincə, qurum yaranandan bu günə dək Qərbi Azərbaycandan olan soydaşlarımız siyahıya alınmağa başlanılıb. İşlər artıq son mərhələdədir. Maddi mədəni irsin siyahıya alınması, real tarixi faktlarla mənsubluğunun müəyyənləşdirilməsi istiqamətində də işlər görülür. Ermənilərin aldığı torpaqların kupçilərindən söhbət gedir. Biz Əqli Mülkiyyət Agentliyi ilə bir yerdə artıq bu günlərdə kitabın təqdimatı olacaq. Bəli, 1400-cü ildən üzübəri 1900-cü ilə qədər Qərbi Azərbaycan ərazisində ermənilərin aldığı bütün mülklərin kupçiləri əlimizdədir. Burada səsləndi Papazyanın, Matinadaranın fars dilli mətnləri kitabı və o kupçilər, rəsmi kupçilər, rəsmi sənədlər dünya ictimaiyyətinə bu yaxında çatdırılacaqdır. Siyahıya alma yökünlaşı bir dəfə olaraq biz sonuncu deportasiya zamanı Qərbi Azərbaycandan qovulmuş 300 min insanın adlı siyasını tamamlamışıq. Yekunla işləri üzərində gedir. Müzakirələr zamanı o da vurgulandı ki, yaxın zamanda Qərbi Azərbaycanla bağlı portal istifadəyə veriləcək. İrəvan Futbol Klubunun yaradılması da nəzərdə tutulur.